Son xəbər az, Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Handə Harmancırın trendə müsahibəsini təqdim edir. Bu il fevralın 1-də üst Azərbaycanda 16 nəfərdə virusun aşkarlandığını açıqladı. Azərbaycanda AH1N1 virusuna yeni yoluxma halları qeydə alınıbmı? Qış mövsümü hələ davam etdiyi üçün qripə yoluxmaların olması gözləniləndir. Dünyanın hər yerində olduğu kimi Azərbaycanda da qrip virusu ilə bağlı vəziyyət yaxından izlənilir. Simptomları olan insanların bir qismindən alınan qan nümunələrində qrip virusunun olub-olmamasına baxılır və bu barədə hər həftə Flunet-ə məlumat ötürülür. Bu məlumatlar Flunet ünvanından əldə edə bilər. Azərbaycanda bu ilin 4 və ya 5-ci həftələrində 17 nəfərdə A tipli qrip xəstəliyi aşkar edilib. Bu gözlənilənlərdən artıq deyil.